İyulun 23-də Sumqayıtda itkin düşdüyü deyilən 17 yaşlı Fikrət Əliyevin kanalda batdığı məlum olub. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Taxta Körpü Ceyran Batan kanalının Sumqayıt şəhəri Hacı Zeynalabdin qəsəbəsi ərazisindən keçən hissəsində 2005-ci il təvəllüdlü Əliyev Fikrət Məhərrəmoğlunun batması barədə məlumat daxil olub. Kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin dalğıc axtarış qrupu axtarışlara cəlb olunub. Fikrət Əliyevin meyidi sudan çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırmalar aparılır.